Salam, hörmətli tamaşaçılar, xoş gördük sizləri avad verilişinin növbəti buraxılışında. Biz yenə ənənəmizə sadiq qalıb, siz dəyərli tamaşaçıları abadçı ailələrlə tanış edirik. Bugün də sizi abadçı bir nəfərlə tanış edəcəyik. O sənətkardır, ola bilər bir və yaxud da bir neçə sənətkarla sizi tanış edək, amma hələ ki nəzərdə tutduğumuz bir sənətkardır. Əli ilə dəmirlər üzərində sehir yaradan bir insandır. Adı yadımdan çıxıb, adını dəqiq bilmirəm. Mən elə gəlir, mənim özüm üçün də maraqlıdır. Gedək tanış olaq həmin usta ilə, görək nə işlə məşğuldur, ümumiyyətlə hansı sənəti yaşadıb yaradır. Çünki dəmir sənəti bir neçə cürdür də. Görək, bax, bu usta hansı sənətlə məşğuldur, dəmirçiliyin hansı sənətlə məşğuldur. Və bir də onu deyim ki, hal-hazırda mən Azərbaycanın cənub zonasındayam. Gedək tanış olaq. Çünki niyə görə cənub zonasını dedim, indi usta ilə tanış olduqdan sonra niyə görə cənub zonası dediyimin fərqinə varacaqsınız. Gəl Çingiz. Mənə elə gəlir ki, artıq bax bu əl işlərindən gördünüz ki, bu usta dəmirçidir. Mən maraqlı gələn birisi nədir? Mən bilirəm ki, 100% bunu düzəltməyib. Ola bilər ki, bunu qalaylayıb. O içəridə onun dəlik zat olub eləyəndə, deşilib eləyəndə onu dəmirçilər var ki, qalaylayır. Amma bu işlərə baxanda mənə elə gəlir ki, bunu özü düzəldib. Bilmirəm, valla bunu özümü düzəldib. Buradan mı? Maraqlı gəldi. Usta içəridə çıxmır çölə. Gəlin gedək içəridə tutaq, usta ilə söhbət eləyək. Salam mələkim. Nə var, nə yox, Arus? Sağ olun, çox sağ olun. Necəsiniz? Sağ olun, siz necəsiniz? Sağ ol, yaxşı olasınız. Mənə elə gəlir ki, ustanı tanıdınız. Adınız nə idi, usta? Talih. Talih usta. Bax, ARB kanalını izləyən insanlar bu yaxınlarda Talih ustanı bir də göstəriblər məndən əvvəl. Ümumiyyətlə, Talih usta tanınmış ustalardandır. Və onun əl işi də o qədər gözəldir ki, o qədər dəmir üzərində xariqələr yaradır. Talih usta, neçə ildir bu sənətdən məşğulsun? Haradasa 30 ildir. 30 ildir? Sənəti sizə kim öyrədib? Bu bizim ata-baba sənətimizdir. Əslimiz Lahicdan gəlmişik bu. 50 ildir müdləyəmizdir. Ata-baba sənətimizdir. Bax, dəyərli tamaşaçılar, niyə görə dedim? Bax, dedim ona görə dedim ki, mən cənub zonasındayam. Bax, görürsünüz, usta əsilləri cənub zonasında Lahışdandılar, Lahışdan gəliblər bura. İndi Lahışda qohum əqrəbalar qalır da. Var. Buradan da salam göndərirsin o Lahışdakı qohum. Salam deyirik Lahışdakıların bütün qohum əqrəbalarımıza. Salam. Bu sənət ki var ha, bu dəmirçi sənəti. Misgərlik. Bax, bu siz misgə, mən səhərdən dəmirçi deyib düşmüşəm. Deməli misgərlik sənətidir. Bu misgərlik sənətini sizə kim öyrədib? Atam öyrədi. Düzdür, mən uşaqda atam rəhmətə gedib, 12 yaşında olandı. Elə, yəni gözümüzü açmışıq, evimizdə bu sənət olubdur. O vaxt 67-də gəlib atam bura, bu Boracaq qəsəbəsində, yəni yaxşı yer olduğuna görə, insan pərvar olduğuna görə burada məskunlaşmışıq. 67-ci ildə. 67-dən buradasınız. Bax, bir şey deyim, mən belə baxıram, sizdə bu misgərlikdən əlavə rəssamlıq necə var? Biraz var, hə, bacardığımız qədər də, biraz. Rəssam deyim olmaz, yəni biraz çəkirik, hə, bacardığımız qədər. Niyə ki, mən belə baxıram ki, burada elə işlər var ki, elə o rəssamlıqdır. Bax, məsələ, bu qız, çünki zəhmət olmasa bunu götür, bunu rəssam olmasanız necə çəkə bilərsiniz? Usta, bax, bir işi nə qədər vaxta görə bilirsiniz? Elə iş var, yəni bir günə başa gəlir, amma elə iş var bir həftəyə, 5 günə, 6 günə. Elə iş də var, bax, belə sumalarlar, haradasa 15 günə. Və bunu özüm düzəltmişəm, sırf edəm. Onları özüm düzəltmişəm. Bir an zəhmət olmasa çıxardım, baxa. Misdən hamısı, misdəndir. Yəni, zavoskoy sumalarlar birinci olur, latın olur o vaxtçılar. Bu isə misdəndir. Yəni, ən insan orqanizminə xeyirli olan idi də, mis. İçində qalaylamışam hazır. Mis, mən bunu yenə başa düşməm. Bu mis siz nədən, dəmirdən misin?
mis sözü metaldır da, əlvan metaldır. Bilirəm, onu belə alıb, lis kimi alıb, özümü sonra düzəltirdim. Lis kimi alıb onu düzəltmiş. Bu samovar işi nə qədər müddətə diz başa gətirmişsiniz? 15 günə başa gəldim. Üstü də hamısının naxışdı, Azərbaycan atributları, butalar var burada. Bu da dəstəyini deyiləmişəm ki, yəni quşdur burada oturub. Daha da yaraşıqlı görsəniz. Deməli, usta bunun üzərində milli arlamentləri döyüb və mən bir dənə marağım çəkildi. Nə? Bunun üzərində lövbər şəkili var. Bu lövbəri niyə vurmuşsunuz bura? Lövbər? Sipariş olunur Bakıdan. Aha. Bu onların emblemi də gəmiçiliyin. Hə, onlar sipariş elədiyiniz? Bəli, bu emblemi. Hal-hazırda hansı işi görürdünüz əlinizdə usta? Hal-hazırda belə abadçın balaca işlər görürəm. Balaca güyümdür bu. Yəni, xırda süvenir kimi, bəli. Yəni, biraz qeyr-adi işlərdəndir də, haradasa lap balacadır. İndi bəlkə axtarsa dünyada bu boyda güyüm, səhəng olmayacaq. Yəni, balacalarına görə. Sonra burada var. Bunların hamısını, deməli, dəyərli tamaşaçılar, mən sizə bir anonsu da vereyim. Əgər, bax, burada gördüyünüz bu süvenirlərdən, bu əl işlərindən özünüz üçün almaq istəyirsinizsə, fərq eləmir, özünüz üçün hədiyə, deməli, hardan ala bilərsiniz? Abad mərkəzləri var, Abadın satış mərkəzləri var, indi sənət mərkəzləri var. Bax, məsələn, biri düz Qız Qalasının yanındadır. Elə bil ki, dəniz tərəfdə, bulvar tərəfdən Qız Qalasına girəndə elə Qız Qalasının yanından düz keçirsiniz, üzbəz, düz elə orada görəcəksiniz, var, Abad yazılıb. Bir satış mərkəzləri isə Dəmir Yol Vağzalındadır. Dəmir Yol Vağzalının ikinci mərtəbəsində, Asan Kommunalın yanında, görəcəksiniz orada, soruşsanız deyəcəklər. Və bir mərkəz də, səhv eləmirəmsə, Qəbələdədir. Düzdür? Qəbələdədir açılır. Qəbələdədir açılır. Yəni, əgər istəsəz Qəbələdən deyədir, bunu ala bilərsiniz. Və biri də Heydər Əliyev adına Beynəlxalq Havalimanında, orada Dütfri ərazisi var, oradadır. Yəni, birdən yenə deyirəm, bunu hər dəfə verilişlərdə deyirəm, bir təkrar birliyin anasıdır. Niyə görə deyirəm? Çünki ola bilər bu verilişimizə baxan, köhnə keçən dəfəki verilişə baxmayıb, bu dəfəki verilişə baxır. Əgər siz harasa qonaq gedirsinizsə, hansısa bir xaricə, yəni, ola bilər ki, ezamiyyətə gedə bilərsiniz, ola bilər ki, məzuniyyətə gedə bilərsiniz, fərq elə məzuniyyət vaxtı harasa gedə bilərsiniz, orada xaricdə yaşayan dostunuza, tanışınıza bax bu gözəl sənət əsərlərindən alıb apara bilərsiniz. Məsələn, elə təyyarəyə minməzdən əvvəl orada Dütfürə ərazisini axtarsınız, tapırsınız həmin ərazini, Abad mərkəzini. Oradan gedirsiniz, bunu alırsınız. Bax, görün necə gözəldir. Yəni, bunu usta da deyir ki, məsələn, dünyada ən balaca səhəngdir bu. Ustanın əl işidir bu. Bu çox maraqlı bir işdir. Alıb, aparıb, o xaricdə yaşayanlara deyə bilərsiniz ki, bizim qədim dədə-babalarımız bax bu qabların içində, mis qabların içində su gətirib su içərlərmiş. Bunu nə ilə yapışdırırsınız bəs bax bu dəmirləri necə? Qaynaq payat olunur onlar hamısı. Qaynaq olunur. Bunlar deməli da detalları əyib. Bax, bunu necə payət eləyə bilərsiniz ki, siz? Bax, bu elə bir dəfəlik. Bax, bunun altını elə döymüşəm ki, bağlanıb da. Yəni, biraz qeyri-adili yondadır işlərdə. Usta öz əl işini, bax, belə qeyri-adiliklə göstərə bilir də. Bu da mis qazandı. Bu da bəlkə dünyadan balaca kiçik. Üstüydən də balacadır da. Fikir verin, ən balaca qazandı bəlkə. Yəni, görməmişəm bu yaşa qədər belə şey. Nə? Ekranlarda nə haradasa canlı hesabda görməmişəm o boyda qazı. Usta, siz görməmişsiniz, mən elə gəl ki, mən də görməmişəm, belə bəzi tamaşaçılardır. Deməli, ən balaca, bax, yemək qazanıdır. O kənd yerlərində toyda toy qazanları olur, bax, görürsünüz, onun ən balacasıdır. Dünyanın ən balaca yemək qazanı, süvenir kimi ala bilərsiniz və bunları hardan əldə edə bilərsiniz? Yalnız və yalnız bir yerdən. Onu deyim ki, yalnız və yalnız Abad mərkəzlərindən bunu əldə eləyə bilərsiniz, Abad satış mərkəzlərindən bunu əldə eləyə bilərsiniz və onu da qeyd edeyim ki, burada heç bir gördüyünüz əl işi
digər ölkələrə məxsus deyil. Bu sırf made in Azərbaycan məhsuludur, sırf özümüzə məxsus olan bir məhsuldur və bunu da könül rahatlığı ilə belə ürəkdən alıb apara bilərsiniz. Hədiyyə kimi, ya evinizdə də elə qoya bilərsiniz. Məsələn, rahatlıqla deyirsiniz ki, dünyanın ən balaca qazanı mənim evimdə var. Ya, bunun içində heç nə bişmir. Bu həm də bu müasir qadınlar üçün də yaxşıdır. Ya, alır evdə, deyir ki, bunun içində nə yemək bişirəcəm? Elə bu qazanlarda. Deməli, dəyərli tamaşaçılar, görürsüz, deməli, mən də xaricə gedəndə, mən doğrudan bu cür belə işlər doğrudan görməmişdim. Birinci dəfə də görürəm mən bunu. Niyə görə? Biz xaricə gedəndə adətən bunu hansısa bir lövhənin üzərində, hansısa bir şəhərin olduğunu görmüşük. Bax, bizim bu ustanın Allah əllərinə qüvvət versin, Allah canını sağ eləsin ki, bax, bu cür bizim tarixi adət-ənənəni, bu cür bizim tarixi arlamentləri, bizim bu cür belə deyək də keçmişdən qədimi əşyalarımızı canlandırır və bunu hansısa bir xarici turist alıb Azərbaycandan gedəndə hədiyyə kimi aparır. Siz özünüz də ala bilərsiniz bunu. Hətta mən onu da deyim ki, xaricdə yaşayan azərbaycanlılar var, hansı ki ola bilər indi verilişimizə baxırlar və onlar Azərbaycana qonaq gəlsələr, Azərbaycandan bax bunu hədiyyə kimi alıb aparıb öz evlərində soyuducunun üzərinə yapışdıra bilərlər. Hər dəfə soyuducuya yaxınlaşanda soyuducu elə bir yerdir ki, ora istənilən adam günün 10 saatında ən azı bir 10 dəfə yaxınlaşırsan soyuducuya. Və hər dəfə yaxınlaşanda öz vətəniniz yadınıza düşsün. Bax, bunun üzərində Bakı və digər hansı arlamentləri yona bilərsiniz? Məsəl üçün, ola bilərmi ki, bunun yerinə qız qalası formasını yonasınız? Olur, onlardan da eləmişəm, vermişəm, bəli, var orada, abad xidmətində, mağazinlərində var. Yəni, dəmir, misdən yonulma, arxası maqnitli? Bəli, qız qalası var, çox işlər. Nələr var, məsəl üçün, bax, deyin, o burada olmayanlardan nələr var? Bürcülərin 12 dənə bürcün hamısını çəkmişəm, onlar da Avropalılara, yəni, maraq kəsbidir. Bürcün üzərində Azərbaycan mı sözü, ya Bakı sözü mü? Mütləq olmalıdır, bütün işlərdə Bakı sözü var, yəni, Bakıdan gəlib Avropalılarda. O bürcləri də özümüzə uyğun mu yönmüsünüz? Məsəl üçün, dolçanı bizim dolçaya uyğun, elə görmüşsünüz yoxsa? Yəni, Azərbaycan qaraskopunda olanlar kimidir, yəni, axtarışda verəndə Azərbaycan bürcləri hansı çıxır onlar. Sonra, bürclərdən sonra nə var? Bürclərdən sonra, bu simavar şəkli çəkmişəm, yəni, Azərbaycana aid bu Lənkəran zonasında, cənub zonasının simvollarından. Yadım. Samavardır. Bax, səhəng, var da səhəng var. Hə, səhəng var. Çox gözəl. Dolça var, kasa var, bütün qabı. Yəni, o vaxt nə mis qablar olub qədimdə, hamısının balaca sümələrini düzətmişəm. Hətta belə bir təklif kimi deyirəm, bilmirəm nə dərəcədə sizə. Bizim bu flame tar var, üç qoşa bilər. Onu da yonub düzətdə. Çəkmişəm, onu da çəkmişəm. Var, var, satış mərkəzlərində var. Onu biraz geçirləmişəm. Bir haradasa istəkan ləmbəki boyda. Var, hamısında var, qoymuşam onu. Sonra Azərbaycanımızın xəritəsini düzəldin. İnşallah. Bilirsiniz nəyə görə? Bizim xəritəmizi düzəldin ki, hər bura gələn, gəlin bu tərəfdə duraq. Bax, xəritəmizi düzəldin, üzərinə də yazın Azərbaycan, eyni bizim xəritəni. Qoy bütün dünya, bütün Bakıya gələn turistlər, Bakıdan gedən insanlar onu alıb aparıb soyuducuların üstünə yapışdıranda görsünlər ki, Azərbaycanın ərazi bütövlüyü nə dərəcədədir? Hansı ərazi bütövlüyünə malikik biz? O mənfur düşmənlərimiz də özlərindən nə hoqqa çıxarsalar, dünya birliyi görsün ki, heç olmasa öz gözlərinlə görsünlər ki, Azərbaycanın xəritəsi budur. Yəni, bu xəritəyə müdaxilə olunmaz. Elə bir şey düzəldərsiniz? Var, inşallah olar. Gələn dəfə, gələndə Allah qüsə elə bir şey görəcəksin. Əla şəkildə, yaxşı şəkildə görəcəksin. Yəni, belə deyək də, mən bunu bir ideya kimi irəli sürdüm. Yaxşı, olar, yaxşı fikirdir, eləyərək Allah qoysa. Bu nədir? Bu, belə deyək də, ləyən kimi. Bəli, bu avtomadır, bu da onun ləyənidir. Yəni, bu su qabıdır. Sonra dəstəmazdır. Məsə keçmişdə, yəni, belə müasir
suları olmayıb, yəni evlərdə belə su təhsilatı olmayıb. Elə dəstəmazı da keçmişdə belə bir şey evdə alıblar. Ama yəni, bunlar qədimidir hamısı. Sözün əsl mənası, mən bunu bir dəfə görürəm. Bax, özə fikir verin ki, su sıçramasın deyədir. Bax. Aha, bax. Aha, onu qoyunur. Bunun tutumu qədər su orada tutulur. Ha, deməli, bu... O... Qab qədər su tutur. Ha, bundan da hələ çoxdur, yeri qalır. Yəni, bu boşalsa da onun içində tutur bu ləyən bu suyu. Yəni, hələ artıq da qalır yeri burada. Görmüşdüm belə bir şey. Çingiz də deyir, görməmişdim. Bunu özü düzəltmişsiniz, yoxsa bu da... Bunlar qədimidir hamısı. Yəni bu düzəltə bilərik. Yəni, buna ehtiyac yoxdur. Yəni, bunu sifariş verən yoxdur ki, bunu bizə misdən düzəltir. Bunlar isə bürüncdür, o vaxtdan qalandı. Yəni, o vaxt Rus dövründən qalandı. Haradasa bir əsrindir bunlar. Bir əsr yaşı var bunun? Bəli, bunlar amma sonradan nikel atılıb, üzü təmizlənib, amma bunlar vaxtı üçün sarı olub. Yəni, haradasa bir əsrdə, 19-cu əsrin. Yəni, 100-120 yaşları var bunlar. Mən bir şey diqqət yetirdim. Deməli, bunun altı hissəsi də, baxın, bax, belə çöküntülüdür. Və bunu da bura qoyanda kompozisiya tamam. Bir dən yaxın gəlsiniz. Baxın, deməli, bunun altı... Bax, belə batmış formadadır. Və burada da hiss görürsünüz, bax, bu hissəni. Bax, bunu bura qoyanda tam oturur. Nə sağa, nə sola, tərpənmir də. Yəni, bunun içində suyu doldurub gətirdin, əlvi yudun, çıxdın, getdin. Arxadakı, ha, bu nədir? Lənkəran, Xan Lənkəran, Lənkəran simavarı, bu dənizimiz, gəmimiz burada, burada da dağ, burada da təndi, ləvəngi, balıq, düzə, hamısı burada əksin. Bunu da elə saxlayın. Bax, burada quşların başını görürəm, bəyəxları usta o tərəfdə bir samovar düzəltmişdi. Həmin o samovarı, siz o samovarı bundan əvvəl düzəltmişsiniz, yoxsa bunu ondan əvvəl düzəltmişsiniz? Onu bundan sonra düzəltmişəm. Yəni, buradan ideya olaraq götürdünüz, oraya yüklədiniz. Bəli. Deməli, Lənkəranın ləvəngisi, Lənkəranın dənizi, qayığı, yəqin ki, qayığın içində balığı, balıq da burada, ləvəngi də. Yəni, bir... Dağı. Hə, dağ da. Bəli, meşəli dağı. Samovardakı çay deməkdir, da? Bəli, Lənkəran zonası çaysı. Lənkəranda nə varsa hamısını bir tabloya yerləşdirib ustamız. Usta, onu da qoyun ora. Onda belə elə, usta. Mən belə görürəm, burada çox işləriniz var. Mən buna heç biz işləsək saatlarını, bir dənə baxışlayaq onu işləməyə görə, nə cür işləyirsiniz? Deməli, bu gördüyümüz detal bu formada olacaq. Dolça, hə, bax. Dolça? Hə, dolça. Mən dolçanı səhv saldım, ne deyirsən? Ha, görürsünüz, bunu sonra qatlayıram belə. Ha, bu, yəni, bu birazdan bu olacaq. Bəli. Baxın, onun belə bir şey. Bu, belə figürü yekədir, bu balacadır. Burada Bakı yazmışam, o masallı, yəni burasını. Burada gələn qonaqlara verim. Belə bir şeylər. Hələ tam hazır olunub deyə, tanıya bilmədim. Usta, sonra hansı işləriniz var? Bax, qədimdən qalan hansı işlər var? Hansını bax, burada özünüz düzəltmişsiniz? Bildim, bax, o samvarı, o nədir? Boradigah yazdığınız. O sinidir, ha? Bəli, bu Boradigah kəndinin təzə məsididir, Boradigah. Bu da ki, hələ tam qutarmamışam bunu, qalır işləri. Usta, bax, o sona yaxınlaşır vaxtımız da artıq, belə deyək də, bu neçə dəqiqə necə gəldi keçdi, yarım saat necə gəldi keçdi, özüm də bilmədim. Çünki sən xəbərin oldu bu yarım saatin gəlib keçməyindən. Usta, bax, bir sual verim. Bu sənəti deyirsiniz ki, atanızdan öyrənmişsiniz. Bəs siz necə, bunu özünüzdən sonraki, məsələn, öyrətmək fikriniz var, yoxsa
yoxdur. Şirin var. Yəni hələ elə bir uşaq yoxdur ki, gəlib biraz dözsün də. Yəni ki, biraz bunun çətin işləri də var. Hamısı belə hasan başa gəlmir də. Yəni bunun sənətin çətin işləri də var. Ocaqda oturub qaynaq eləmək, o qabları bir-birinə birləşdirmək. Amma hələ ki belə bir ciddi kimsə gəlib dözmür. Hələ. Yəni 2-3 nəfər olub, yəni qabaqları gəlib bir iş işləyib gedir. Yox. İnşallah yani bir yaxşı uşaq olsa, yani işləmək istəsə, həvəs olsun, ya işləsin, öyrənsin. Axı kimsə öyrənməlidir. Yox, mən onu demirəm. Siz öz evladlarınıza. Yox, öz evladım, oğlan uşağı yoxdur. Qardaşım uşaqları da hamısı Bakıdadır, işləyirlər hamısı. Yəni bir də nəvə. Nəvə olsa öyrətməyəsi. İnşallah olsa, yaşasa o dövrə kimi öyrənər. Oğlum baxın maşallah, nə qalıb ki 30 il necə gəldi, keçdi. Ustalığı 30 ildə eləyirsiniz. Heç bildiniz nətər gəldi, nətər keçdi. Bir də xəbər tutasınız ki, nəvə yanınızda burada öyrənir. Allah qoysa, qismət olsun. Bunları özünüz də, bunları necə, bunları da özünüz düzəldirsiniz. Bu kəfkirlərdir də, ha? Bu balaca qazana uyğun, yekə qazana uyğun olan hər cür, hər ölçüdə olur, orada bu yanı var. Amma mən bunu görəm, üzəri biraz nəsə dəyişib, bu... Bu qalaylanmalıdır, belə paxırlar verir. Bu göy ki, verdi mis qabıda, göy ki, üzə çıxdı, mütləq qalaylanmalıdır. O belə deyək də zəhərlənmə həyatı təhlükə bir şey yaradır yoxsa yox? Olmasa yaxşıdır. Belə işlətməmək məsləhətdir. Yəni göyə ki çıxdı mis qabda ona görə bir təmir olunmalıdır. Qalaylanma. Belə deyim də birdən ola bilər. Bax verilişimizə baxan insanlar gedərlər abad mərkəzlərinə. Deyərlər bax bunlardan verirsə abad mərkəzlərinə. Xeyr onlardan yox. Birdən ola bilsinlər də getdilər dilə ki biz də bundan istəyirik, almaq istəyirik. Siz bunları istehsal eləyib çatdıra biləcəksiniz? Düzəl, təbii, bəli. Kim istəsə yəni düzələr. Yəni ora sifariş versələr, onlarla da əlaqəmiz var yəni. Hər bir ustanın bir belə deyək də möhürü olur. Sizin hansı möhürünüz var və onu hara vurursunuz? Onu bilmək olar yoxsa elə sir olaraq saxlayırsınız? Bütün üstündə belə öz adımı yazıram. Tali. Yəni ki düzü əvvəllər yazmırdım. Sonra gördüm hamı çox adamla məsləhət görür ki, yazdı, mən də yazıram. Çünki baxıram qədim qablarımın üstündə hamısının üstündə ustanın adı var. Və mən də məcbur olmuşam yazıram. Hamısının üstündə yazım. Ya üstündə ya arxasında yazıram. Düz eləyirsiniz. Yəni bilinsin ki, hansı ustaya məxsusdur. Dəyərli tamaşaçılarımız, siz də gedirsiniz abad mərkəzlərinə. Harda usta talehin adı olan mis qab görsəniz onu alın. Bax, bilin ki, 100% onu bu insan öz əllərindən düzəldir. Öz əllərinin zəhmətidir, öz alın zəhmətindən düzəldir. Usta, deyir, hər bir işin əvvəli və sonu olduğu kimi, bugünkü işimizin də, bax, yarım saat əvvəl salamlaşması idi, axır, İndi sağollaşma anı gəldi, çatdı. Təşəkkür edirəm sizə. Sağ olun, siz sağ olun ki, gəlib bizi yad edirsiniz, çəkirsiniz. Siz sağ olun, əziyyət çəkmirsiniz. Heç bir əziyyət yoxdur, bizim üçün xoşdur. Sağ olun, sağlıqla qalın.